Dəniz. Dəli. Şəbnəmlə küslüsən? Yox, niyə görə? Ha? Xeyr. Lazım deyil. Mən heç kimlə küsməmişəm vallahi. Niyə küsün? Niyə inciliyiniz olub Şəbnəm? Əslində mənim xanımla heç bir problemim yoxdur. Sadəcə olaraq eşitdiyimə görə demiş, deyib ki, mən o xanımı sevmirəm. Mən də barışdırmaq istəyirəm. Və hər dəfə, misal, bu xanım elə xanım deyil. Eyni gözəllik məkanına gedirik, mərkəzinə gedirik. Gözləyir ki, mən qaçım qabağına görüşüm. Gəl bura, kim böyükdür? Ayağa da qalxmır. İkiniz də bura gəlin, barışdıracaq sizə. Bayramdır, mənə görə. Gəl bura. Bir dəqiqə, Zahur bəy, mən bir dəqiqə özür istəyirəm. Mən haradasa deməmişəm ki, xanımı tanımıram, bu bir. Sevmirəm, sevmirəm. Niyə deyim ki, sevmirəm? Gəl bura, ikiniz də. Yox, özür istəyirəm, kimə demişəm, sevmirəm. Desəm də qorxmayacam, deyəcəm ki, filan adama bəli demişəm, sevmirəm. Və sevmədiyim də insanla, ümumiyyətlə dedinsə bu sözü və xanım onu deyirsə, təsdiqləməyə də hazırım. Olub olmayıb, onu mənə deyin. Valla olmayıb, harada olur. Gözəllər, ay gözəllər. Gəlin görək, gözəllər. Kiniz də bura gəlin. Gəl bura dəniz. Biz yenə deyirəm, mənim ən çox istədiyim insanlar belə o xanıma çox istəyir. Görə eşirsən. Bəli. Və mən də o insanı... Ətrafımda olan insanlar deyir, hamı onu çox istəyir. Həqiqətən, mən niyə ona deyim ki, mən onu sevmirəm? Səbəb? Bir dənə məsələ deyim. Mənim bir problemim olmuşdu. Başqa bir müğənniyinə sosiala yayılmışdı o məsələ. Amma onu da eşitmişəm ki, xanım demişdi ki, Şəbnəm xanımın yanındayam, yəni o haqlıdır. Ay, sağ ol. Yaxşı şeylərdə deyirəm. Dəniz, gəl bura, vaxt gedir. Bir də aranızda əstəfrullah, yox olmasın. Biz zaten biz həmkarıq, mən istəmərəm də. Yəni biz illərin, belə deyim də, dostluyum. Ümumiyyətlə, mənim elə çox istədiyim insan var ki, o Şəbnəmi sevirsə, demək, mən heç vaxt Şəbnəmə qarşı mümkün olan bir şey deyil ki, ona deyim ki, mən o qızı sevmirəm. Mümkün olan bir şey deyil. Yalandan söhbətə uyma. Ayıb olar. Onun üçün də heç vaxt olmaz. Dəniz elə qız deyil, Şəbnəm, sən elə qız deyilsən. Hər ikinizi mən illərlə tanıyıram. Əyləşin, bir gözəl ifa elə bu.